Sizi Mərdəkanda saxlayıblar, göndəriblər patandaşda baş şəhər polisinə. Bir də bənzi protokol verib mənə. Şəhər qayısı 7-ci otaq Həci. Necə göndərdi bəs Mərdəkandan? Hamısına Həci. Həci Mübariz. Həci Mübariz. Son günlərdə Toyota Prius avtomobillərinin yol patrul xidməti əməkdaşları tərəfindən saxlanılaraq cərimə duracağına aparılması halları artıb. 11 may tarixində isə bir qrup Toyota Prius sürücüsü Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinə gəlib və məsələ ilə bağlı öz etirazlarını bildiriblər. Baş Polis İdarəsinin, Dövlət Yol Polisi İdarəsinin qarşısında. Yəni burada say çoxdur. Say çoxdur. Bu mən sən canım, bax belə sənət olan. Ha, bu əllə kimi desən yazacaq verəcək. Hamısına eyni şey verir. Yoxsa bu həcin yanına gedim. Mən BMC-də gəlmişəm, həcin yanına gedim. Yoxsa kəbin kəsdirməyə gəlmişəm. Həci nədir? Kimdir həci? 4 7 hamısı eyni şey. Bu bilinir ki, fırıldaqçılıqdır. Ya ümumiyyətlə olmayan katalizatora görə avtomobilin duracağa yerləşdirilməsi nə qədər doğrudur? Məsələyə fikir bildirən avtomobil hərəkəti üzrə ekspert Səlim Dadaşov bu reydləri qərəzli hesab edir. Qaydanı pozan elə o maşını o vəziyyətdə bu ölkəyə qeydiyyata salandır. Cərimə edirsənsə, ged onu cərimə edə bilirsən. Qanunlu hökumətlərdə hər şey zəncirvaridir. Yəni bu maşın bu ölkəyə buraxılıbsa, buna texasmotor deyilən bir şey var, o verilibsə, bunun belə çıxır ki, heç bir problemi yoxdur. Problemi olmayan bir şeyi də sən niyə problem yaradırsan, cəmatın maşını aparırsan cərimə meydançasına, özdə bunu ağıllı düşüncəli insan fikirləşməlidir ki, bu cərimə meydançasında düzələn bir şey deyil, bunu orada düzəltmək olmaz. Bunun üçün ümumi sistem sökülməlidir, qaynaq olunmalıdır. Buradan da o bəzi katalizator ustalarına səs deyirəm, insafsız olsun. Bakıya gələn Toyota Prius'ların 90%-ı taksi xidməti göstərir. Qazanın birini 200-300 manatdan, 250 manatdan satıb bu gün pul qazana bilərsən, amma vicdanımız ona yol verir, onu artıq pul yeməyə. Ölkədə Prius bilirsən nə qədərdir qardaş? Yəni bu bir Prius'la bitmir ki. Bunun Prius'u da var, bunun digər maşınlar da var. Əlində imkan olan hər kəs bu millətin nümayəndəsinə düşmən kəsilib qardaş. Belə olmaz axı, ayıbdır. Məsələ ilə bağlı açıqlama verən şöbə rəisi Vaqif Əsədov bildirib ki, katalizator olmayan avtomobillərdə atmosferə atılan zəhərli qazların miqdarı və mühərrikin səs gücü yüksəkdir. Bu isə inzibati xəta tərkibi yaradır. Sonda bildirmək istəyirik ki, Kanal 13 olaraq məsələni diqqətdə saxlayacaq və mövzunu davam elətdirəcəyik.